Seyircilerimiz Kerkük stadyumlarından geçen güzelim Telafer'e. Telafer'de değerli meslektaşımız Galip Sıttıva bir güzel betere yapmıştı bizim için. O betere de Türkmen İli Vakfı İyadet-i Şefa, Türkmen İli Vakfı'na ait olan İyadet-i Şefa bir güzel mübadere yapmıştı. Yani bir güzel çalışmalar yapmıştı. O çalışmalar da ki bazı müteaffif aileler ki yani bazı düşkün aileler, yoksuz aileler, onlara bu ay münasebetiyle kısmı esnan diş bölümü, onun da yanında ilaç tabii bunlara ilaç etmek ne güzel bir işleri iyi bakır. Sağ olsun Türkmen İli Vakfı İyadet-i Şefa onu da beraber izleyelim. Ürəyimdə yaşayan Türkmen milleti sizə candan və ürəkdən salamlarım. Türkmen İli Vakfına ait olan El Şifa Hastahanasında diş və doğal bölümləri açıldı. İzləyin bizi, görəyin bu bölümlərin nə faydası var və hazırlar nə söylərlər. İstədiyimizə bir az konuşasaydı, bu bölümler açıldı. O ne faydası var? Bildiğiniz gibi biz Türkmen İli Vakfı olarak bizim Şifa Sağlık Mərkəzi 2 sene oldu, 2 seneden fazla açdıq bu mərkəzi Telafer bölgəsində. Çünkü millətin sıxıntısı var idi, bu sıxı məcəlində burada. Hamd olsun açdıq özlərinə ilk bir deyədə 4 qısım idi, Ciraha, Batın, Yenisəyi, Atfalı idi. Bir idafa müxtabarat basita idi, ondan sonra gəldi müxtabarat vitaminat, hormonat, qudamallar, hamd olsun və fırlandı. Ama bir doğuş kim yani ilacat Şifa Sağlık Merkezi'nde ilacat qədimlədik. Bütün şeylerimiz var idi. Hastahanalar gönderdik Türkiye'ye. Hatta bizim burada bəsinin Irak'ta yok idi ilacı. Türkiye'de alıçladı özlerinin ameliyyatlarına. Şifa Sağlık Merkezi 4 gün devam edildi. Ama indi bu ayyemlerde yenge açdıq Vahid Hüzeyran'dan. Başladık ilaç tabii aslında diş malına. Çünkü ilaç tabii milletin sıkıntısı kendim hali müsteşfa bilirse ikiye kimindiriz bizim Telafer hastahanası kendim hali yoktu şeyleri. Ama açdıq özlerine ne? Çünkü bu isabat riyadiya, calta dimağiya, xala viladi cemaatine yani bütün bunlara faydalar var idi özlerine. Sıkıntılar var idi açdıq bu kısmı. Ama diş malı bilirse yani bizim mərakiz sıhhiyyələrimizdə mavad mütevaffır deyik. Açdıq yani çünkü millet bilirse çok yoksuldu, imkaniyeleri yoktu, geçsin haşva etsin yazda 45 bin dinara, 50 bin dinara. Ama biz açdıq bunu məcəni dözlərinə. Mücərrəd bəs bəs bərazi dəfəyirlər, hamd olsun. Bilirse dişin faydası çok çoxdur. Yani müştəmiğimizdə çok müanət var diş məsələsində. Ehtimam istiyor özlərinə. Xastanlıq indi bir cənib bu çocuklar için, hatta no, əhli olduqca bu diş məsələsində özlərinə sıxıntı çəkməsinlər bizdən inşallah. Gələn günlərə bir şeyiz var. Bizim sağ olsun bizim Sayın Doktor Turan Keten Türkmen İli Vakfı Başkanı. İnşallah biz biləsincə konuşanda oturanda mən biləsincə giden günlerde dedi yavaş yavaş inşallah biz buna təhdiyyəmizdə, xutamızda, tənfidimizdə, amacımız inşallah buna xastaxanaca olacaq. Yani xastaxana olur inşallah. Akıd yaptıq, millətin sıxıntısı var, giden liqalarda gördüyü sizliğinde o sıxıntılar var sonar məsələsində. Çünkü sonar bahalıdır yazılar bizim Telafer xastaxanasında. Bir gün doktorlar gəlir ikiye kadar da akşam ihtiyacı olurlar. Bəsin imkaniyyası çok yoktu. Sıxıntılar çoktu yani bu məsələdə. Konuştuk inşallah. İndi iki doktorla ittifak yaptık. Bilələrini ittifak etdik. İnşallah bizim bekliyor muvaffaqat doktor Turhan'la Üstad Mustafa Məliyyə müdirinin muvaffaqasını inşallah. Hatta yengi cihaz gətirək. Bizim yani zaten eskiden eski cihazımız var idi. Olakin istiyor indi bir mülavvan cihaz gətirək inşallah. Bil idafa davamı artıraq. Yani millet bəs gün gəli baxı kapalı bizim hastahana xəmis gününe, xəmisdir mətələn. Avutnin günü bəz diş doktordu. Xutbada inşallah gələn günlərdə davamı 6 gün ilərəq inşallah. Qeyri ixtisaslaşdırıb qoyarıq. Hətta fisabil bu bizim yoxsul ailələr sıxıntıları olmasın inşallah.
Gündən günlər gətirirdik xəstələrimizi buraya. Şey, bizə əlaç verirdilər, tabiplər biləmiz ki, xəstələrəm edirlər. Və bizə vəfırladılar əsnəni, əlaç tabiəyi. Və inşallah özlərindən tümənni elər, bizə gələn günlərdə sonar gətirsinlər, rənini gətirsinlər. Diş qısmı açıldı burada, əlaç tabiəyi açıldı. Millət istədi qısmı əsnən burada yox idi, yeni gətirdilər, ələmə feyda soliyi. İşlədiklər, işlərdik nadif işdi. Doktora xısayı gəlir içinə işləyi. İçindədik olan diş çəkməkdir, doldurmaqdır, həşv eləməkdir, tandifdir, şələkdir. Xum bunlar var içində, qıpartmaqdır, yəni çəkməkdir. Xum su var. İləç tabiəyi, gələq iləç tabiəyi, iləç tabiəyi dədik. Əcizə var içində, əcizə müttavaradır xumsa. Gün ortadan soyun olayı, əktər məhəl, səad. Saat 4-dən təqribən 8-8 yarım həsəbəl müraciə. Yəni, zəmən bitti müraciə, çıxarlar özlərdik. Fəaləm bunu istədi, bunu gətirdilər. Ələm xətür üçün millət yoxudur, fıqaralar xətür üçün halları var, çox yorğun olan tılaflarda. Fə istəruq hələ əqsəm açısın burada, ələm istifadə eləsin içində. Bu bölümlerin elbette vatandaşlara çok faydası olur. Günaydın Vatanın programında Talafer ilçesinden Galip Sto. Bəli, değerli seyircilerimiz, gördüğünüz gibi Galip Sto meslektaşımız güzel ve tere. O da dediğimiz gibi Türkmen İl Vakfı İadet Şefa'ya